Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bir neçə gün bundan əvvəl vəfat etmiş milletvekili Gəncə Paşayeva ilə bağlı səs yazısı yayılıb. Yayılan səs yazısında deputat xanım ağır əməliyyat keçirdiyini bildirir. Manşet Azın məlumatına görə mərhum milletvekili Gəncə Paşayeva ölümündən 2 ay əvvəl məşhur bloger Elçin Lambaranskiyə attığı səs yazısında özünün Türkiyədə ağır əməliyyat keçirdiyini, günlərdir xəstəxanada qaldığını, həkimlər tərəfindən yeni evə yazıldığını bildirib. O səs yazısında ağır əməliyyatdan sonra Bakıya qayıtdığını, bacısının evində olduğunu qeyd edib. Səs yazısında blogerin deputat xanımından Şuşaya səfərlə bağlı xahiş etdiyi məlum olur.